olacaq. Ötən il Qazaxda üzüm məhsulu hər hektardan 10 sentnerlə yığılıb. Amma bu rəqəm daha çox ola bilərdi. Səbəblərini bizdən biləcəksiniz. Faiz yarpaq tökülərindən yavaş-yavaş kəsmək daha məqsədə uyğundur ki, sonra obusu işlərə qarışmasın. Qazaxlı fermer Əhəd Əskərov ötən ilin məhsul yığımında gəlir yox ziyan edib. O bunu bağında budama işlərini aparmaması ilə izah edir. Fermer bildirir ki, 1 hektar üzüm bağından məhsulu 70 sentinerlə götürüb. 2018-ci ildə isə bu rəqəm 100 sentinerdən çox olub. Bu cür böyük fərqin yaranmasının səbəbi nədir? İndi bir baxıram, əhtirmişəm, eləmişəm Allahın köməli ilə. Bu il Qazax rayonunda 279 hektar üzüm bağından 3000 tona yaxın məhsul yığılıb. Bu rəqəm 100,5 sentinerlə qiymətləndirilir. Amma bu rəqəm 120 və yaxud 130 sentiner ola bilər. Üzümçülüyü üzrə 40 il təcrübəsi olan fermer Kərəm Nəbiyev bildirir ki, məhsuldarlığın az olmasının çox səbəbləri var. İlk olaraq düzgün agrotexniki qulluq məhsulun gələcək bar verməsini təmin edir. Bu isə mütəxəssislər tərəfindən nəzarətlə olmalıdır. Üzüm bağlarının arasındakı havalama məsafəsi böyükdürsə, yəni cərgələrin arasında olan məsafə böyükdürsə, bu halda məhsullara yüksək ola bilər. O səbəbdən də mütəxəssis bu cür barmaqlatların sayını çox qoyur. Havalanmaya şərait yaratmır. Bunlar vurulmalıdır ki, üzüm havalanması ara məsafəsində havalanma yaxşı olsun. Üzüm bağlarının məhsullarlığının artırılması üçün əsas şərtlərdən biri də bağların, yəni cərgələrin arasının əkilməsidir. Belə ki, il ərzində bu bir neçə dəfə əkilsə daha da faydalı olar. Budama işləri bitdikdən sonra işlər yenə yekunlaşmır. Bundan sonra ağacların dibinə üzvü gübrələr verilməlidir. Yağıntının yağması ilə həmin lazımlı gübrələr ağacın dibinə hopur ki, bu da məhsuldarlığı artırır. Bar verənlər qalır. Hansı yaxşı məsafələri yaxındır, bunlar bar verənlər. Qeyd edək ki, 2018-ci ildə Qazaxda 268 hektar üzüm bağından 2880 ton məhsul əldə olunub. Bu isə 2019-cu ildə müqayisədə nisbətən azalma deməkdir.